Antivirus proqramları. Salam dostlar. Bugünkü video dərsimizdə biz informasiya təhlükəsizliyinin vacib mövzularından biri antivirus proqramları ilə tanış olacağıq. Kompüterlərdə saxladığımız məlumatların qorunması üçün antivirusların rolu çox böyükdür. Antivirus proqramları nədir? Antivirus proqramları kompüterdə və digər cihazlarda zərərli proqramları, yəni virusları aşkarlayan, bloklayan və silən xüsusi proqramlardır. Onlar bizim fayllarımızı, əməliyyat sistemimizi və şəxsi məlumatlarımızı qoruyur. Antivirus proqramlarının fəaliyyət növləri. Antiviruslar öz fəaliyyətlərinə görə bir neçə sinifə ayrılır. Detektorlar, doktorlar, müfəttişlər. Detektor antiviruslar kompüterdəki faylları yoxlayır və yalnız əvvəldən məlum olan virusları tanıya bilir. Onların əsas işi yoluxmuş faylı aşkarlamaqdır. Yəni, sadəcə xəbərdarlıq edirlər. Məsələn, bir faylda konkret bir virus kodu varsa, detektor onu tanıyır və istifadəçiyə xəbər verir. Amma yoluxmuş faylı təmizləmək və ya əvvəlki vəziyyətinə qaytarmaq imkanları olmur. Doktorlar, müalicə edici proqramlar. Doktor antiviruslar yalnız virusu tapmır, həm də yoluxmuş faylları bərpa etməyə çalışır. Əgər virus faylı dəyişibsə, doktor həmin dəyişikliyi silib, faylı ilkin vəziyyətinə qaytarmağa cəhd edir. Onlar həm aşkarlama, həm də müalicə funksiyasına malikdir. Məsələn, bir sənəd faylı virusdan zədələnibsə, doktor onu sağaltmağa çalışır. Müfəttişlər. Müfəttiş antiviruslar daha ağıllı işləyir. Onlar kompüterdəki faylların və sistemin təmiz vəziyyətini yadda saxlayır. Sonra müəyyən vaxtlarda həmin məlumatı yenidən yoxlayır və indiki vəziyyətlə müqayisə edir. Əgər hər hansı fayl dəyişdirilibsə və ya əlavə şübhəli kod yazılıbsa, müfəttiş antivirus bunu dərhal aşkar edir. Məsələn, sistem faylı əvvəlcə sağlam idi, amma sonradan dəyişdirilibsə, müfəttiş dərhal bunu bildirir. Beləliklə, detektorlar sadəcə virusu tapır, doktorlar virusu tapır və faylı bərpa etməyə çalışır, müfəttişlər faylları izləyir və dəyişiklikləri aşkar edir. Virusların axtarışı və zərərsizləşdirilməsi. Virusların axtarışı daranma, skan üsulu ilə aparılır. Daranma zamanı antivirus proqramı kompüterdəki bütün sahələri, sistem fayllarını, qovluqları, proqramları və xarici yaddaş qurğularını diqqətlə yoxlayır. Məqsəd virusların gizləndiyi yerləri tapmaq və onları zərərsizləşdirməkdir. Bu prosesdə aşağıdakı mərhələlər həyata keçirilir. Operativ yaddaş və verilənlər daşıyıcılarının yoxlanılması. Antivirus proqramı əvvəlcə kompüterin operativ yaddaşını yoxlayır. Çünki viruslar çox vaxt gizli şəkildə orada işləyir. Daha sonra USB flash kartlar, xarici sərt disklər, CD-DVD disklər kimi məlumat daşıyıcıları da skan edilir. Bu, virusların bir cihazdan digərinə yayılmasının qarşısını alır. Virus əlamətlərinin aşkarlanması, deaktivləşdirilməsi və məhv edilməsi. Əgər hər hansı faylda və ya proqramda virus əlamətləri aşkarlanarsa, antivirus dərhal onun fəaliyyətini dayandırır. Yoluxmuş fayl ya tamamilə silinir, ya da karantinə alınır ki, digər fayllara zərər vura bilməsin. Yoluxmuş faylların ilkin vəziyyətə qaytarılması. Bəzi viruslar faylların strukturunu dəyişdirir və ya içindəki məlumatları pozur. Bu halda antivirus proqramı faylı təmizləməyə və onu əvvəlki sağlam vəziyyətinə qaytarmağa çalışır. Əgər bu mümkün deyilsə, istifadəçiyə xəbərdarlıq edilir və faylı silmək və ya saxlamaq seçimi təqdim olunur. Antivirus proqramlarının iş prinsipi. Antivirus proqramlarının iş prinsipi əsasən 4 mərhələdən ibarətdir. Məlumat bazası ilə müqayisə. Fayl virus imzaları ilə müqayisə olunur. Davranış analizinə nəzarət. Faylın şübhəli davranışı izlənilir. Real vaxtda qoruma, monitorinq. İnternetdən və digər mənbələrdən gələn fayllar yoxlanılır. Zərərsizləşdirmə və bərpa. Yoluxmuş fayllar karantinə alınır və ya təmizlənir. Niyə antivirus proqramı vacibdir? Şəxsi məlumatlarınızı qoruyur. Kompüterin sürətini və sabitliyini təmin edir. Zərərli hücumların qarşısını alır. İnternetdə təhlükəsiz gəzməyə imkan yaradır. Ən çox istifadə olunan antivirus proqramları: Kaspersky, Avast, ESET Note 32, Bitdefender, Windows Defender. Dostlar, ödənişli antivirus proqramlarından əlavə, kompüterimizi qorumaq üçün ödənişsiz, yəni pulsuz istifadə oluna bilən antivirus proqramları da mövcuddur. Bunlara misal olaraq adlarını çəkə bilərik. Avira, sadə və yüngül işləməsi ilə məşhurdur. Bitdefender, həm pulsuz, həm də pullu versiyaları var və çox güclü qoruma təmin edir. Avast,
geniş istifadə olunan antiviruslardan biridir. Əsas funksiyaları pulsuz təqdim edir. AVG avazda oxşardır və sadə interfeysə malikdir. Malwarebytes əsasən zərərli proqramları aşkarlamaqda çox effektivdir. Microsoft Defender antivirus Windows əməliyyat sistemində artıq daxili şəkildə quraşdırılmış olur və istifadəçini real vaxt rejimində qoruyur. Gördüyünüz kimi, əgər pullu antivirusdan istifadə etmək imkanınız yoxdursa, bu proqramlar kompüterinizi kifayət qədər yaxşı qoruya bilər. Beləliklə, bugün öyrəndik ki, antivirus proqramları kompüterimizi viruslardan qorumağın ən əsas vasitəsidir. Onlar fayllarımızı yoxlayır, yoluxmuş faylları təmizləyir və informasiya təhlükəsizliyimizi təmin edirlər. Ev tapşırığı. Evinizdə və ya məktəbdə hansı antivirus proqramının istifadə olunduğunu araşdırın və onun üstünlüklərini qeyd edin. İnternetdən pulsuz antivirus proqramları barədə məlumat toplayın və birini nümunə kimi təqdim edin. Dərsimiz burada sona çatdı. Kompüterinizin sağlam işləməsi üçün həmişə antivirus proqramından istifadə edin və onu yeniləməyi unutmayın. Sağ olun, növbəti dərslərdə görüşənədək.